Azərbaycan vətəndaşlarını Polşada işlə təmin edəcəyinə söz verən şirkət rəhbəri 35 nəfəri aldatmaqda ittiham edilir. Zərər çəkmiş şəxslər Baku TV-yə müraciət edərək başlarına açılan oyundan danışıblar. Şirkət rəhbərini aldanan vətəndaşlar bir-birlərini sosial şəbəkə vasitəsilə tapa biliblər. Daha sonra məsələni ictimailəşdirmək qərarına gəliblər. Yanvar ayının ortalarında Orxan İbrahimov adlı şəxslə Instagram sosial şəbəkəsində tanış olduğum və onun xaricdə işə düzəltmə imkanları olduğunu gördüm və müraciət eləmək qərarına gəldim. Yanvar ayının 26-sında biz onunla Kaspiyan Plaza mərkəzində görüşdük və bir neçə dəqiqə müzakirədən sonra mən dokumentlərə qol çəkərək 850 manat ödəniş etdim. Və Orxan İbrahimov mənə bildirdi ki, 2 aydan sonra sənin dəvətnamən gələcək. Lakin 2 ay keçdikdən sonra mən ona zəng etdim və o mənə yalan vədlər verərək bu gün sabah gələcəyini bildirdi. Heç əlaqədə çıxmadı, zənglərimizə də cavab vermirdi. Bir gündə eşitdik ki, Orxan vapşı qaçıb ölkədən. Anası ilə əlaqə saxladıq. Anası deyir ki, Orxan Almaniyadadır, haradasa işləyir, kimisə axtarır. Bu insanların qurbanlar arasında xarici vətəndaşlar da vardır. Hansının ki, nəinki vəsaiti, hətta pasportları belə əllərindən alınmışdır. Həmin insan Litvanın vizası ilə hal-hazırda özünün dediyinə görə Almaniyadadır. Sözü gedən şirkət rəhbəri ilə bağlı hüquq mühafizə orqanları tərəfindən hər hansı bir tədbir görülüb-görülmədiyini aydınlaşdırmaq üçün Daxili İşlər Nazirliyinə müraciət etdik. Qeyd olunan məsələ ilə bağlı müvafiq polis orqanında araşdırma aparılır. Araşdırmanın nəticəsindən asılı olaraq əmələ hüquqi qiymət veriləcəkdir. Tövsiyə edirik ki, belə hallarla qarşılaşan vətəndaşlar hər deyilənə, hər yazılana inanmasınlar. Bununla bağlı hüquq mühafizə orqanlarını əvvəlcədən məlumatlandırsınlar. Dövlət Miqrasiya Xidməti yanında İctimai Şuranın sədri Azər Allahveranov xarici ölkələrə iş üçün getmək istəyən şəxslərə xəbərdarlıq edir. Bizim vətəndaşlar yenə də bütün bu maarifləndirmə işlərinə, təbliğat, təşviqat işlərinə baxmayaraq yenə də bu kimi dələduzların qurbanına çevrilirlər. Bu kimi təkliflər alırlarsa, onlar mütləq ehtiyatlı olsunlar. Onlar yalnız rəsmi, qanuni şəkildə fəaliyyət göstərən hüquq firmaların və ya işə düzəltmə agentlərinin xidmətlərini istifadə etsinlər və bunun üçün də müvafiq qaydada lisenziyalar və digər zəruri sənədlərin olduğunu müəyyən etsinlər. Əlbəttə, Avropada iş imkanı vəd edərək insanların bir çoxunu şirinləndirmək çox asandır. Ancaq ümid edirik ki, yaşanan bu haldan sonra vətəndaşlar daha diqqətli və ayıq-sayıq olacaqlar. Belə fırıldaqçıların toruna düşməyəcəklər. Qəndab Məmmədova, Baku TV.